Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İraqın şimalındaki Naynava əyalətində yerleşen Türkiye'nin Zilkan hərbi bazası raket ateşinə tutulub. Oxu24.com haber verir ki, bu barədə İraqın Şəfəq News haberi portalı məlumat yayıb. İraqın təhlükəsizlik qüvvələrindən olan mənbə haber portalına bildirib ki, fevralın 1-i səhər saatlarında hərbi bazaya təxminən 8 raket atılıb. Hazırda İraq təhlükəsizlik qüvvələri raketin buraxıldığı ərazinin axtarışına başlayıb. Bu arada İraq Kürdistanın Terrorla Mübarizə İdarəsi 2 raketin bazaya, qalanları isə onun hüdudlarından kənara düşdüyünü bildirib. Raket hücumu nəticəsində ölən və yaralanan olmayıb.